var ki, bu düsturlardan gedərsək sualları çox asan yolla və tez və qısa zamanda cavabına çatarıq. Bu tip suallar üçün bir düsturumuz var ki, istənilən bir tip sualda düstur işə yarayır. Çünki bəzi müəllimlər tərs mütənasiblik, düz mütənasiblik anlayışında bəzən çaşırlar. Hansı kəmiyyət, hansı kəmiyyətlə düz mütənasiblik, çarpaz mı vuraq, düz mü vuraq, predmet çox olanda, məsələn, müəyyən bir işi, müəyyən sayda fəhlə, bu güclə 5 saata işləyərək 10 günə təhvil verir. Baxın, bir neçə predmet olanda müəllimlər burada bəzən yanlışlığa yol verir. Odur ki, bu yanlışlığı aradan qaldırmaq üçün standart bir düsturdan istifadə etmək sualın həllini asanlaşdırır. Belə ki, bu tip suallarda ümumiyyətlə verilən iş məsələlərində hər zaman iş sürətdə yazılır. Daha sonra qalan bütün verilən predmetlər isə məxrəcdə yazılır. Yəni zaman, say, sürət, gün, güc, nə qədər verilən varsa hər birini məxrəcdə yazıb bir kaya bərabərləşdirir. Yəni bu tip sualları bu formatda həll etməklə rahat cavaba gedib çıxmaq olar. Və faiz məsələlərində, əziz izləyicilər, bir şey yadda saxlayın ki, əgər bizə məbləğ verilməyibsə, cavabda da məbləği istəmirsə, biz o məbləği istənilən bir qiymət qəbul edə bilərik. Standart etalon üçün 100 daha əlverişlidir. Məsələn, burada verib ki, zavod müəyyən vaxtda sifarişləri təhvil verməyi nəzərdə tuturdu. Tutaq ki, zavod 100 dənə qutu istehsal edirdi. Və ancaq daha sonra sifarişlərin həcmi 75% artdı. Oldu 175 qutu, 100-ün 75% artdı. Zavod əmək məhsuldarlığını, əmək məhsuldarlığı bayaq 100% idi. İndi isə 25% artdı, oldu 125%. Artırmaqla işçi sayının neçə faiz artırmalıdır? İşçi sayı tutaq ki, bayaq 10 idi. Məsələn, bu işçi sayı. Burada isə olsun B. Və tutaq ki, bu iş K günə təhvil verilirdi və yenə deyir ki, həmən günə təhvil verilsin. Baxın, bayaq izah etdiyimiz kimi, iş sürətdə yazılır, məsələn, qutu istehsal edilir və yaxud bu tip suallarda deyə bilər ki, işin 8-də 5-i bu qədər anlayışlarla görünür, qalanı o zaman sol tərəfə 8-də 5, sağ tərəfə isə 8-də 3 yazmaqla məsələni həll etmək olar. Buradan isə rahatlıqla hesabımızı aparıb, artıq ixtisarlarımızı apardıq. 125, 75 ilə ixtisar getdi. 5 burada, 7 burada. K-lar ixtisar getdi. B bərabərdir. 5 ilə də 10 ixtisar etsə 2, 14. Bayaq bizim işçi sayımız 10 idi. Bunu bir A deyək. İlk girişdə 10 idi. İndi isə 14. Bu göstərir ki, işçi sayı 40% artıb. Yəni bu tip sualları bu formatda yanaşmayla istənilən bir tipini rahat bir şəkildə həll edə bilərsiniz. Növbəti bir suala keçid edəcəyik.